dəyişikliklər var və bir məsələni də qeyd edeyim ki, qarın uzisində, yəni transabdominal qarından baxan uzidə prostat vəzdə olan dəyişiklikləri elə də dəqiq görmək mümkün olmur. Ən dəqiq prostatın müayinə üsulu düz bağırsaqdan transrektal uzidir. Yəni transrektal ultrasəs müayinəsidir ki, burada vəzdə gedən dəyişikliklər, vəzdəki problemlər daha yaxşı görünür. Və yanaşı olaraq barmaq müayinəsi. Barmaqla düz bağırsaqdan prostat vəzin müayinəsi, prostat vəzdə olan dəyişiklikləri həm həkim tərəfindən görünməsini təmin edir. Eyni zamanda xəstə özü də vəzə toxunanda onun oradakı vəziyyəti duyur, hiss eləyir. Ki, oradakı bərklikləri, ağrını xəstə özü də duyur və zamanla müalicə getdikcə o problemlərin aradan qalxmasını da yenə xəstə özü, pasiyent özü barmaq müayinəsi zamanı çox aydın hiss eləyir. Ona görə məsləhətim nədir belə insanlara? Yəni UZI cavabında hər şey prostatda yaxşıdır deyib arxayın düşməyin, ölçülər normaldır deyib arxayın düşməyin. Əgər saydığım əlamətlər sizdə varsa, bununla əlaqədar müraciət edin həkimlərə, barmaq müayinəsi keçin, ən azından, ən sadə, ən ucuz və sadə başa gələn müayinə üsuludur. Barmaq müayinəsi keçin, prostatınızda problem varsa onun qarşısını vaxtında alın. Çünki bu prostatit elə bir şeydir ki, bu zamanla get-gedə prostat vəzinin işinin pisləşməsinə gətirib çıxarır, quruluşunun pisləşməsinə gətirib çıxarır. Bu da gələcəkdə ciddi problemlərə, cinsi zəifliyə, erkən boşalmaya və başqa problemlərə gətirib çıxarır. Ona görə çalışın ki, prostat vəzninizi regular yoxladasınız. Əsasən sözüm 35-40 yaşdan yuxarı kişilərədir. Amma cavanlarda da əgər cinsi infeksiyalar olubsa, saydığım əlamətlər, narahatçılıqlar varsa, erkən boşalmadır, cinsi zəiflikdir, sidiyə gedərkən sidiyin açalanmasıdır, çətin çıxmasıdır, sidiyə çıxmaq üçün əlavə gücün sərf olunmasıdır, yəni gücənmə hissinin olması göstərir ki, prostat vəzdə böyümə var və yaxud ola bilər böyüməyib, amma konsistensiyası bərkiyib, yəni materialı bərkiyib və kanalı sıxır. Çünki sidik kanalı prostatın içindən keçir və nəticədə sidiyə getmə prosesi çətinləşir.